Gergin və çətin qarşılaşma oldu. İlk hissədəki nəticə yaxşı deyildi. RTV reporta istinadən xəbər verir ki, bunu Almanyanın Bayer 04 komandasının baş məşqçisi Xabi Alonso Bakıda Qarabağdan 2-2 hesablı heç-heç elədikləri Avropa Liqasının 8-1 final mərhələsinin ilk oyunundan sonra mətbuat konferansında deyib. Mütəxəssis cavab maçında səhvləri təkrarlamamağa çalışacaqlarını bildirib. Sabahdan Bundesliqanı fikirləşə bilərik. Alonso Qarabağın güclü kollektiv olduğunu söyləyib. Növbəti həftə nə olacağını bilmirik. 90 dəqiqəni nəzərə alsaq, rəqibə nisbətən bizim bəxtimiz gətirdi deyə o bildirib. O, Qarabağın Avropada təcrübəyə malik olduğunu vurğulayıb. Azərbaycan futbolu deyəndə ağlıma Qarabağ gəlir. Onlar uzun müddətdir ki, Avrokuboklarda çıxış eləyirlər. Çempionlar Liqasında Atletico ilə maçlarını izləmişdim. Bu komandada baş məşqçi işi görünür, deyə o bildirib.